Həvəz bəy, prezident imzaladığı sərəncamla bir neçə nazir işindən azad etdi və bir neçəsini də yeni vəzifəyə getirdi. Sizcə bu təyinatlar ümumi olaraq ölkəmizin inkişafına öz təkalını verə bilərmi? Deməli, bütün hallarda prezidentin yeni təyinatlarını şübhə altına almaq istəmirəm. Çünki ən azından normal ölkələrdə, biz normal sistem olmasa da, normal ölkələrdə yeni təyinatlara həmişə 100 gün zaman verirlər. Bu demokratik qaydalarda bu belədir. Ən azından biz 100 gün, 3 ay, 4 ay bu insanların fəaliyyətində məşğul olmalıyıq. Amma ilkin olaraq onu demək mümkündür ki, əsaslı islahat olmayınca prezidentin təyinatlarının heç bir mənası olmayacaq. Çünki kardinal dəyişikliklər olmasa, struktur dəyişməsə, cəmiyyətə baxış, insanlara baxış, problemlərə baxış tərzi dəyişməyincə prezidentin hər hansı bir sərəncamının elə bir əhəmiyyəti yoxdur. Üstəgəl, təyin olunan bu indiki hakim düşərgə və ya rəsmi qurumlar yeni təyinatların gənc olduğunu, 48-49 yaşlarında, 39-40 yaşlarında adamlar olduqlarını dilə gətirirlər. Amma maraqlı bir detal var. Yeni təyin olunan nazirlərin heç birini mətbuat tanımır. Geniş ictimaiyyət tanımır. Yəni, mən şəxsən uzun illərin media sektorunda yer alan nümayəndəsi kimi yeni təyin olunan şəxslərin heç birindən nə görüşməmişəm, nə tanımıram, nə onların mətbuata geniş verdikləri müsahibələrlə tanış deyiləm, onların fəaliyyətinlə tanış deyiləm. Bu tip adamların Azərbaycanda hakimiyyətə gətirilməsi və onlara nazirlik kürsülərinin verilməsi heç bir xoş gələcək vəd eləmir. Yəni, bu adamlar mətbuatı tanımır, bizi tanımır, biz bu adamları tanımırıq. Biz xalqla bu adamların arasında vasitəçi isə biz bunu tanımadığımıza görə, bunlar da bizi tanımadıqlarına görə biz də xalqa bir şey deyə bilmirik. Və məncə geniş media qurumlarında da elədir. Hətta hakimiyyət yönlü mətbuat nümayəndələri də bunları tanımır. Baxın, demokratik ölkələrdə və ya islahat aparmaq istəyən prezidentlər ictimaiyyətin, geniş ictimaiyyətin çox yaxından tanıdığı adamlarla əslində iş görməlidir. Məsəl üçün, yəni bu məsəl üçün deyirəm, məsəl üçün Azərbaycanda Qənirə Paşayeva kimi adamlar, onlar da hakimiyyət yönlüdür, vəzifəyə gəlsəydi və tutaq ki, Aqil Abbas hansısa bir vəzifəyə deyək ki, gəlsəydi və tutaq ki, Fazil Mustafa və ya Qudrət Həsənquliyev və ya Zahid Orucun özü hansısa vəzifəyə gəlsəydi. Bunu anlamaq olardı, çünki bu adamlar bu və ya digər formada tərəfli olsalar da, hakimiyyətin cinahında yer alsalar da, ən azından xalq bunları tanıyır, media mənsubları tanıyır, bizə müsahibə verməsələr də, bizlə görüşməsələr də biz bunları bilirik, məsəl üçün. Ən azından hakimiyyət nümayəndələri bunları bilir. Dediyim odur ki, mütləq, əgər islahatdırsa bu, əgər gənclər təyin olunursa, mütləq xalqı və medianı tanıyan adam, xalqla və media ilə işləyən adamlar təyin olunmalıdır. Hər hansı bir kəsin gənc cavan oğlandır, Harvard-da oxuyub, Cambridge-da oxuyub, Oxford-da oxuyub, bunu gətirib nazir qoymağın bu ölkəyə nə yararı ola bilər? O texnokrat ola bilər. Harvard-da oxuyan, tutaq ki, Cambridge-da oxuyan, dünyanın ən ali məktəblərində oxuyan insanlar bir texnokrat ola bilərlər. Deyək ki, bir nazirliyin işini yenidən qura bilərlər, deyək ki, bir komitənin işini yenidən qura bilərlər. Amma onlar böyük cəmiyyətdə, Azərbaycan cəmiyyətində böyük işlər görməyə amada deyirlər, hazır deyirlər. Çünki onlarla xalqın arasında ciddi bir, çox ciddi bir uçurum var. Media nümayəndələrinin arasında uçurum var. Baş redaktorlar bu adamları tanımırsa, bu adamlar nə edə bilərlər ki, Azərbaycan cəmiyyətində? Mənim sözüm qəribçiliyə salınmasın. Azərbaycan mətbuatının, Azərbaycan cəmiyyətinin, Azərbaycan ictimaiyyətinin, vətəndaş cəmiyyətinin yaxından tanımadığı heç bir məmurun perspektivi yoxdur. Mən belə qiymətləndirdim. Prezident belə deyək, işində nöqsanları yol verən nazirlər, işindən azad etdi. Eyni zamanda da Ermənistanda baş verən hadisələr hərkəsə məlumdur. Sizcə bu hadisələr ümumiləşdirsək, yaxın zamanda Qarabağ həllinin arasında tək yol verə bilərdik? Ermənistanda baş verən hadisələrin xarakteri tamam başqadır. Onlar bizim 1990-cı illərdə, 92-93-cü illərdəki durumumuzu indi yaşayırlar. Erməni xalqı öz başının üstündə diktator görmək istəmədi və ya rejimi diktaturaya çevrilməsinin qarşısını aldı.
Yəni o tamam başqa hadisələrdir. Məncə biz o saplantılardan qurtarmalıyıq. Biz 2011-ci ildə Ərəb baharı oldu. Biz meyilləndik ki, Ərəb baharı Azərbaycana da gələcək. Sonra Qızılgül inqilabları oldu Ukraynada, Gürcüstanda. Biz ümidləndik ki, Ukraynada və Gürcüstanda olan inqilablar burada gələcək. Məncə Ermənistandakı hadisələrin Azərbaycana elə bir təsiri olmayacaq. Çünki buradakı hadisələr buradakı insanlar qərar verəcək. Necə ki, biz 1988-90-cı illərdə bütün keçmiş SSR-ni lərziyə saldıq və bütün dünyanın ilin xalqı elan olunduq 1989-cu ildə. O zaman hər kəs bizə həvəslə və həsrətlə baxırdı. O zaman biz dünya xalqları üçün nümunə idik. Eləcə də biz özümüz öz taleyimizi həll eləməliyik. Və məhz buna görə də güman ki, Ermənistanda baş verən hadisələrə görə də və o hadisələrin ümumi siqnalını almışdılar deyə bizdə bəlkə də 6 ay önə çəkildi prezident seçkiləri və onun da nəticəsi ortadadır. Yəni biz kənardakı hər hansı bir hadisələrdən təbii dərs çıxarmalıyıq, nəticə çıxarmalıyıq, o hadisələri təhlil etməliyik, onları izləməliyik. Amma bu hadisə orada baş verdi deyə biz burada nə isə gözləmək fikri məncə yanlış olur. Biz özümüz öz taleyimizi müəyyən eləməliyik və inşallah yəqin ki, o istiqamətlərə gedəcək. Prezidentin bəzi nazirləri vəzifədən çıxarma məsələsinə gəlincə və onlara qarşı hər hansı bir ittihamın, iddiaların olduğuna gəlincə, Səlim Müslümovun haqqında söhbət var, cinayət işi açılır, Nazim İbrahimovun haqqında o söhbətlər var. Bu rejimin ən normal hadisələrindən biridir. Bunlar heç bir zaman, deyək ki, kənarda qoyduqları nazirlərin imkanlarını tamamilə onda saxlamayıblar. Həm Nazim İbrahimovun, həm də Səlim Müslümovun güman ki, nələri var əllərindən alınacaq, onlar yer dəyişdiriləcək və əgər özlərini yaxşı aparsalar, əff olunacaqlar. Əgər yaxşı aparmasalar, onları da Əli İnsanovun Fərhad Əliyevin taliyə gözləyir. Biz bugünlərdə onun bir şahidi olduq, Ziya Məmmədovun oğlunun tikdirdiyi binanı necə oda alova ateşə verdilər, bu təsadüfü deyil. Yəni, hər hansı bir insanın, hər hansı bir oligarxın, nazirin vəzifədən azad olunması o demək deyil ki, o canını qurtardı. O bütün əldə etdikləri, bu hakimiyyətin nəticəsində əldə etdikləri hər şeyi və təbii ki, bunların icazəsi ilə nə isə saxlaya bilərlərsə, o da icazə iləndir. Hər şeyi lazım olan yerə təhvil verməsə, bunların haqqında cinayət işi açıla bilər, həbs də oluna bilər. Çünki bu ölkədə heç kim Əli İnsanovdan və Fərhad Əliyevdən güclü deyil, Eldar Mahmudovdan güclü deyil. Yəni bu adamların hamısının taleyi və aqibəti, yığdıqları sərvəti lazım olan yerə, lazım olan ünvana, lazım olan hesablara ödəməsindən asıldı. Onlar özlərini yaxşı aparsalar, gələcəkdə bağışlanacaqlar. Aparmasalar, hamısının taleyini Azərbaycan məhkəmələri həll edəcək. Təşəkkür edirəm.